Hesaplamalara göre 2021 yılda Azerbaycan ile Kazakistan arasında ticaret dövriyesi 330 milyon dolardan artık olup, bu yıl dövriyenin yarım milyar dolara çatdırılması nezarda tutulup, iki tərəfli ticaret əlaqelerinin inkişafında ise 1996 yılında imzalanan ve güvvede olan sermayelerin təşviqi ve karşılıklı korunması hakkında sazişin, eləcə də 1997 yılında imzalanan serbest ticaret hakkında sənədin böyük əhəmiyyəti var. Biz Azərbaycanı özümüz üçün emal olunmuş məhsullarımızı çıxara biləcəyimiz prioritet bazar olaraq müəyyənləşdirmişik. 2020-ci ildən İnteqrasiya və Ticaret Nazirliyi tərəfindən ixrac missiyası təşkil edilir. Bu missiyalar məhsullarımızın bir çox ölkələrdə tanıdılması, təşviqi və təbliğini nəzərdə tutur. Bunun nəticəsidir ki, artıq 2022-ci ildə Azərbaycan hədəf bazar kimi seçilib. Bu ilin iyununda biz ticaret iqtisadi missiyanı həyata keçirdik və 20-dən artıq şirkət iştirak etdi. İki ölkə arasında iki qat vergiyə cəlb edilməyə yol verilməməsi, gəlir və əmlak vergilərinin ödənilməsindən yayınma hallarının qarşısının alınması haqqında saziş də imzalanıb və qüvvədədir. Bütün bunlarla yanaşı iki ölkə qlobal dünyanın əsas problemi sayılan ərzaq təhlükəsizliyi məsələsinə həssas yanaşması ilə diqqət çəkir. Buna görə qida sənayesi sahəsində qarşılıqlı maraqların öyrənilməsi istiqamətində işlərə başlanılıb, ticarət missiyaları təşkil olunub. Nəticələr də qənaətbəxşdir. Perspektiv planda Azərbaycanlı İşgüzar Şuranın yaradılması nəzərdə tutulur. Bu da sahibkarlığın inkişafına, birgə layihələrin inkişafına və ölkələrimiz arasında qarşılıqlı iqtisadi inkişafa təkan verəcək. Görünən budur ki, Azərbaycan və Qazaxıstan arasında ticarət dövriyyəsi müstəqillik əldə olunandan indiyə qədər 6 dəfədən çox artıb. Bu tendensiya artan xətt üzrə davam edir. Azərbaycan ile Kazakistan arasında ticaret əlaqeleri 1995-ci ilde qurulub. İndiyə qədər ölkədə tikinti, sənaye, kənd təsarifatı, rabitə sektorlarına əhatə edən 165 Kazakistan şirkəti qeyd alınıb. Qeyri-neft sektoru üzrə indiyə qədər Kazakistandan Azərbaycana 98,8 milyon Amerika Birleşmiş Ştatları dolları dəyərində, Azərbaycandan isə Kazakistana 204,3 milyon Amerika Birleşmiş Ştatları dolları dəyərində investisiya yatırılıb. Rövşən Əliyev, Tofiq Ağayev, Zuhar Bayramov, Aztv Xəbər, Qazaxıstan, Nur Sultan.